Qida Təhlükəsizliyi Agentliyi istehlakçı hüquqlarının qorunması, həmçinin qida təhlükəsizliyinin təmin edilməsi istiqamətində tədbirləri davam etdirir. Agentliyə əməkdaşları tərəfindən Ağstafa rayonu Həsənsu kəndində fəaliyyət göstərən fiziki şəxs Əli İsmailova məxsus limonad və spirtli içkilərin istehsalı müəssisəsinə baxış keçirilib. Müəssisədə cari sentyabrın 14-də keçirilmiş yoxlama zamanı müəssisənin sanitar texniki və sanitar gigiyenik vəziyyətinin qeyri-qənaət bəxş olmasına və qida təhlükəsizliyi sayəsində texniki normativ hüquqi aqların tələblərinin pozulmasına görə qanunvericiliyin tələblərinə uyğun qərar qəbul edilib və müəssisənin fəaliyyəti məhdudlaşdırılıb. Lakin təkrar baxış zamanı sahibkar tərəfindən həmin qərara əməl edilmədiyi və müəssisənin qeyri-qanuni yollarla fəaliyyət göstərdiyi məlum olub. Aşkar edilmiş nöqsanlarla bağlı müvafiq tədbirlər görülüb, faktla bağlı araşdırmalar davam etdirilir.